Akşamın Seyrefir'de günün nəbzi proqramıdır. Bugün biz Bakı Avropa oyunları 2015 haqqında danışacaq. Artıq oyunların başlanmasına 255 gün qalır və biz ilk Avropa oyunlarına hazırlıqla bağlı mövzunu bugün müzakirə edəcəyik. Studiyada qonağımız isə Bakı Avropa oyunları Əməliyyat Komitəsinin direktoru Elçin Səfərovdur. Elçin mənim, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Elçin mənim, artıq 255 gün qalır. Hazırlıq hansı mərhələdədir? Bildiyiniz kimi Bakı Avropa Oyunları Əməliyyat Komitəsi 2013-cü ilin mart ayında yaradılmışdır və qarşıda duran vəzifələrimiz çox çətin olsa da biz bilirdik ki, bu çox qısa bir müddətdə biz oyunlara tam hazır olmalıyıq və əsas iki hissəyə bölmək olar bu hazırlıq prosesunu. Bir, bu oyunlara qədərki hazırlıq dövrüdür. Bura daxildir kadr hazırlığı, İdman obyektlərinin hazırlığı və təşviqat məsələləridir. İkinci etapda isə artıq oyunların təşkil olunmasıdır. Birinci planla, yəni oyunlara qədər olan dövrdə hal-hazırda işlərimiz normal gedir, plana uyğun gedir və demək olar ki, idman obyektləri hansılar ki, idman Avropa oyunları zamanı istifadəyə veriləcək, bunlar bizim mütəxəssislər tərəfindən yoxlanılır, onlara texniki qiymət verilir və tam bizim nəzarətdə demək olar ki, idman obyektləri hazırlanır. Adətən belə olimpiya oyunları, belə böyük oyunlar, qitə miqyaslı, dünya miqyaslı oyunlarda obyektlərin hazırlığı bütün dünyanın diqqət mərkəzində olur. Bizdə belə bir problem yoxdur. Bizdə demək olar ki, hətta qrafiki demək olar ki, qabaqlayırıq da, belə deyək. Bəli, bütün obyektlər üzrə bütün planlar, artıq əvvəlcədən təsdiq olunmuş planlar, bilirsiniz ki, bunların bəzisi dövlət investisiya proqramına daxil idi. Yəni, bunun Avropa oyunları keçirilməsəydi də bu obyektlər hazır olmalıydı. Və buna baxmayaraq, bəlkə bu da daha yaxşı haldır ki, Avropa oyunlarında çalışan xarici mütəxəssislər, onlar standartlara uyğun həmin obyektlərin tam təhvil verilməsinə nail olmaq istəyirlər ki, biz də oyunlarda obyektlərdən tam gücünə istifadə edək. Fevral ayı, yəni 2015-ci ilin fevralını, yəni ki, belə məlumatlarda gedir ki, artıq obyektlər hazır olacaq. Yəni, bu mümkündürmü? Bəli. Tam fevral və mart ayının birinə dək bütün idman obyektləri, hansılar ki, indi son tamamlama işlərini görürlər, bütün idman obyektlərini biz təhvil alacaq və onun idarə edilməsini təşkil etməklə oyunları keçirəcəyik. Nə qədər idmançı gələcək? Təxminən 6000-dən artıq idmançının demək, Azərbaycana bu oyunlarda iştirakı gözlənilir. Təbii ki, bunu idarə eləmək, bunu proqramlaşdırmaq böyük bir işdir. Yəni ki, necə hazırlaşırsınız buna və bu qədər kadrlarınız varmı? Biz birinci dəfə Bakı Avropa Oyunları demək, Əməliyyat Komitəsini qeydiyyata alanda belə bir problemi hiss etdik. Hiss etdik ki, bu böyük bir həcmdə bir işdir. Həm özünün kəmiyyətinə və keyfiyyətinə görə və qısa bir müddətdə istər xarici, istərsə də yerli kadrları axtarmaq, tapmaq və bunları düzgün işlə təmin etmək belə bir çətinliyi arada var idi. Lakin çox sevindirici haldır ki, belə bir problemin də aradan qalxması üçün kifayət qədər resurslardan biz istifadə elədik Azərbaycanda və Bakı şəhərində. Demək olar ki, bugün 900-dən artıq kadr çalışır bizdə. Bunlardan 355 nəfəri xarici vətəndaşlardır. 39 ölkənin nümayəndələridir. Qalan insanlar isə bizim yerli kadrlardır ki, və ümumilikdə bu rəqəm 1600 rəqəminə yaxınlaşacaq. Yəni, oyunlara yaxın 1600 nəfər ştatda və ya qeydiyyatda olan işçilərimizlə bu oyunların keçirilməsi nəzərdə tutulur. Hansı mütəxəssislər? Yəni, xaricdən dəvət olunan mütəxəssislər 39 ölkənin adı, 39 ölkə dediniz. Niyə məhz 39? Bu təsadüfən belədir, yoxsa hansı bir... Mən sizə deyim. Yəni, burada bilirsiniz ki, bəzi sahələr var ki, onlar Azərbaycanda o qədər də məşhur deyil, o qədər də populyar deyil. Məsələn, belə bir sahə götürək, böyük tədbirlərin mühafizəsi. Sözsüz ki, burada dövlət qurumlarının rolu böyükdür və məsuliyyəti böyükdür. Lakin bunun hər bir, bilirsiniz, 20-dən artıq bizdə idman obyekti eyni gündə fəaliyyətdə olacaq. 20 idman növü və 20 idman obyekti. Və eyni vaxtda, eyni saatda bunların həm mühafizəsini, həm oyunun təşkilini, həm yayın media məsələləri,
Bilirsiniz, sponsorların öz tələbləri var. Texnologiya sahəsinin öz tələbləri var. Nəqliyyatın öz tələbləri var. Bütün bu tələbləri üst-üstə gəlib bir şəkildə dayanmadan saat kimi idarə etmək bu böyük bir məktəb tələb eləyir. Və vaxt qısa olduğuna görə biz mütəxəssislər, xarici mütəxəssisləri dəvət etmişik və onlar üçün bu biraz asan görünən bir proyektdir. Çünki mütəxəssislərin çoxu Londonda, Sidneydə, əvvəlki Olimpiya oyunlarında kifayət qədər təcrübəli mütəxəssislərdir. Lakin onları Azərbaycana dəvət eləyərkən bir şərtdə qoymuşuq ki, siz özünüzdən sonra mütləq Azərbaycanlı kadrları yetişdirməlisiniz. Yəni, Bakıdan gedərkən biz artıq deməliyik ki, bu sahə üzrə bizim öz Azərbaycanlı kadrımız var. Amma bizim də Avrovision'da təcrübəmiz var. Düz bu Avrovision deyil, yəni ki, müqayisə olunacaq deyil, orada bir obyektdə tədbir keçirilir. Bəli, orada bir obyektdir. 20 obyektdə. Bəli. Bizim mütəxəssislər, yəni tək yəqin ki, onlardan asılı deyil, bizim mütəxəssislər necə artıq yetişirmi, məsələn, ötən dövrün təcrübələrinə əsasən? Sözsüz ki, burada biz görürük ki, xaricdə təhsil almış və belə deyək, texnoloji biliklərə malik olan tələbələrə xüsusi fikir veririk. Xüsusi bir proqram var ki, o proqrama görə institut və universitetləri bitirən tələbələrə, hansılar ki, onlar bu standartlardan anlayışlıdırlar, bunları dəvət edirik, onlara üstünlük veririk. Sözsüz ki, müəyyən dərəcədə kadr yetişir. Bu bizim oyunlardan sonra bizə qalan mənfəətdir ki, bunlardan istifadə olunacaq. Çünki Azərbaycan bundan sonra da həyata keçirdəcək böyük tədbirlərdə, idman tədbirlərdə artıq kadr probleminin yaşanmasına ehtiyac olmayacaq. Çünki artıq bu var, bu formalaşır. Gün-gündən. Gözləmək olar mı ki, məsələn, Avropa çempionatı 2020-ci ildə artıq Azərbaycanın xaricdə mütəxəssis qəbul eləməyə ehtiyacı olmayacaq, həm də yeni obyektlərin tikilməsinə ehtiyacı olmayacaq. İndiki stadion, yəni ki, bu ehtiyacları ödəyə biləcəkmi? Bəli, biz bunu, əslində fikrimiz budur. Əslində bizim arzumuz və fikrimiz də bundan ibarətdir ki, gələcəkdə növbəti tədbirlərdə sırf Azərbaycanlılardan ibarət bir komanda yaransın ki, o komanda artıq oyunların təşkil olunması, obyektlərin idarə olunması, təşviqat məsələlərində tam sərbəst həyata keçirə bilsinlər. Bu təhlükəsizlik və başqa məsələlərdə əməliyyat komitəsinin yəni ki, funksiyalarına daxildirmi? Bəli, bütün güc strukturları ilə, bütün nazirliklərlə, ümumiyyətlə bu proyekt çox maraqlıdır ki, elə bir dövlət qurumu yoxdur ki, onun burada iştirakı olmasın. Bütün dövlət qurumlarının burada bilavasitə iştirakı var. Bu və ya digər vasitə ilə. Ona görə... Bu təşkilat komitəsinin vasitəsi ilə. Bəli, təşkilat komitəsinin demək təşəbbüsü ilə bütün bu nazirliklər hansılar ki, onlarla biz anlaşma memorandumu imzalayırıq və birgə işçi qrup yaradırıq. Bu işçi qrup həmən nazirliklərin nümayəndələrinin bizim qrupla birgə işləmək məcburiyyətidir. Ki, burada tək başına iş getmir, yaramır. Bilirsiniz ki, şəhər strukturu var və bu şəhər strukturunda maniyyəsiz hər bir tamaşaçının, idmançının istənilən idman obyektinə gedib və yenidən öz yaşadığı obyektə qayıtması tam təmin olunmalıdır. Belə bir tapşırıq var, yəni prezidentin tapşırığı var və Mehriban xanım da bu barədə bir neçə dəfə bəyanat verib ki, bu ilk Avropa oyunları olduğuna görə bu ən yüksək səviyyədə olmalı ki, sonralar, yəni ki, burada yaradılan ənənələr sonraki oyunlarda oyunlar üçün artıq bir ənənə olsun. Burada yaradılan standartlar sonraki oyunlar üçün ənənə olsun. Bu istiqamətdə hansı işlər görür? Nə edirsiniz ki, bu standartlar ənənəyə çevrilsin? Birincisi, burada bizə tapşırılan vəzifədə bir çətinlik var. O çətinlik ondan ibarətdir ki, bu birinci Avropa oyunlarıdır. Təcrübə yoxdur. Yəni, bunun tarixi yoxdur. Yəni, əvvəlki oyunlar olsaydı, onun bir sənədlərinin surətini çıxardıb, sanki onun üstündə bir qaralama şəkildə bir işləmək olardı. Burada hər şey yeni yazılır. Və yazılan hər hansı bir standartı biz çalışırıq ki, bu bütün Avropa dövlətlərinə şamil edilsin, edilməsi mümkün olsun. Bununla yanaşı olaraq, bəzi şərtlər var ki, və yaxud da bəzi, belə deyək, Azərbaycanın özünün bu oyunlara verdiyi bir xeyir var, bir baxış var ki, o baxış ancaq burada yazılır və Bakıda yazılır. Yəni, birinci olaraq Bakı hansısa bir qlobal addımlara hədir ki, bu da növbəti Avropa oyunları üçün sanki bir dərslik, sanki bir, belə deyək, yol açırıq. Yəni, ümumbəşəri məqamlarla yanaşı, həm də Bakı, Azərbaycanın hansısa bir rəmzləri orada... Mütləq. Necə ki, Olimpiya oyunlarda Yunanistanın rəmzləri var. Mütləq. Burada da elə. Yəni, burada bizim
Bilirsiniz, idman oyunlarının keçirilməsində məqsəd təkcə idman deyil. Təkcə burada idmançıların qələbə kazanması bu bir haldır. İkinci hal Bakının tanınmasıdır. Azərbaycanın tanınmasıdır. Və gələn iştirakçı dövlətlərin və qeyri-iştirakçı dövlətlər hansı ki maraq göstərirlər bu idman yarışlarının yayımında onlara da bir pəncərədir. Yəni burada Bakı Avropa oyunları sanki daha çox imkanlara malikdir və hüdud qoyulacaq bir çoxlu maneələr yoxdur. Ki bundan gələcəkdə mən ümid varam 2-ci, 3-cü, 4-cü növbəti Avropa oyunlarında mütləq bundan istifadə olunacaq. Siz Asiya oyunları var. Bəli. Onun təcrübəsi nə qədər məqbuldur? Düzdür, Asiya sivilizasiyası bir qədər başqa sivilizasiyadır, Avropa başqa. Amma hər halda olan təcrübəsi var. Nə qədər bu təcrübədən nələri əxs eləmək olar? Necə düşünürsünüz? Siz iştirak eləmişsiniz Asiya oyunlarında. Keçən həftə biz Koreyada təxminən 16 nəfərdən ibarət bir dəstə ilə, bir azərbaycanlı qrupla, biz həmin Asiya yarışlarında, İnçon şəhərində, Cənubi Koreyanın İnçon şəhərində iştirak etdik və açıq deyək ki, biz Bakıda o cür oyunlar keçirmək istəmirik. Biz daha mütəşəkkil, daha gözəl, yəni şəhərin bəzədilməsindən tutmuş, açılış mərasiminin təşkili, idmançılara yaradılan şərait, biz gizlində də olsa idmançılarla bir danışırdıq, onların vəziyyəti ilə maraqlanırdıq. Biz bütün onlardan daha yuxardayıq, daha yaxşı da və daha müasir və biz aeroportdan tutmuş, hər ayağını Azərbaycana basmış ilk idmançı, texniki heyət, jurnalist heç fərq eləmir. Onlar hamısı bizim üçün VIP-dir, VIP personalardır və onların hər birinə diqqət xüsusi nəzərə alınır və sanki bizdə bir o qonaq, əgər bir Avropa idman oyunlarının içərisində bir qonaqpərvərlik qatsaq, bu daha çox bir qonaqpərvərlik yarışına çevriləcək ki, bunu Bakı mənə gəlir ki, uğurla yerinə yetirəcək. Oyunlar, idman oyunları təkcə idmanla maraqlananlar üçün yox, həm də kommersiya tərəfi var bunun, həm idmandır, həm də kommersiyadır. Amma kommersiya tərəfindən maraqlananlardan və idmanı sevənlərdən savayı başqa kateqoriya adamlar da var. Onlar üçün də bu bir bayram ola bilərmi? Yəni ki, sadəcə bu bir milli Avropa bayramına çevirmək imkanı varmı? Bunu düzgün qeyd elədiniz, çünki bu bizim biraz... Hamı idmanla maraqlanmır, çox adam, əksər adam maraqlanır, amma ümumilli olması üçün bu həm də bir bayram olmalıdır yəqin. Bəli, bu Avropada bir neçə yarışlarda mən iştirak etmişəm bir tamaşaçı kimi. Doğrudan da Avropada və digər dövlətlərdə, bir çox dövlətlərdə idman yarışları bu bir tədbirdir, bu bir ailə tədbiridir, bu bir istirahət tədbiridir. Yəni, İdman obyektində yarışan komandaların nəticəsindən asılı olmayaraq, ailə öz vaxtını həmən obyektdə çox rahat, maniyyəsiz, problemsiz keçirməyə arxain olmalıdır. Bax, Azərbaycanda bizi nail ola biləcəyimiz uğurlardan biri də hesab edirəm ki, bu olacaq. Yəni, stadionlar hamıya açıq olmalıdır. Bu, kiçik yaşlı uşaqlardan tutmuş, ta o pensiya dövrünü yaşayan bizim vətəndaşlara qədər. Yəni, bütün kateqoriya, cəmiyyətin bütün kateqoriyalarına insanlar üçün stadion açıq olmalıdır. İdman yarışına təkcə mən gedirəm ona görə ki, mənim bir qohumum orada yarışır deyə yox, mən gedirəm ona görə ki, bu bir fəxarətdir. Bu bir hadisədir ki, Azərbaycanın tarixinə qızıl hərflərlə yazılacaq. Və ona görə də burada bir, bilirsiniz, Londonda və yaxud da başqa digər böyük şəhərlərdə keçirilən olimpiyalarında könüllülər yaş məhdudu yoxdur. Onlar könüllü olaraq ona görə iştirak edirlər ki, onların nəvələri, onların nəsli iftiharla bunu qeyd eləsinlər ki, mənim nənəm, babam, atam, valideynim könüllü olubdur. Bu çox böyük bir fəxirdir onlar üçün. Bu qürur hissini bizim cəmiyyətə gətirmək üçün biz əlimizdən gələni etmək istəyirik bu Azərbaycanda. Könüllülük bizdə nə qədər populyardır? Belə deyək. Çox maraqlı. Ödənişsiz adamlar işləmək istəyirlər mi? Bəli, artıq 10 mindən artıq bizim internet web saytında 10 mindən artıq könüllü artıq öz münasibətini bildiribdir. Kifayət qədər könüllülər ordusu var və onlardan idarə olunmaq bir şöbəsi var və könüllü sarıdan problemin yaşanacağına inanmıram.
Amma bu bir ümummilli bir bayrama çevrilməsi üçün yəqin ki, tək Bakı ilə yox, regionlarla da işləmək. Hansı iş görülür ki, Azərbaycanın daxilində, hələ xaricdə demirəm, Azərbaycanın daxilində, xaricdə artıq başlayıb, Mirban xanım, yəni ki, rəhbərliyi ilə bu işlər görülür. Daxildə hansı işlər görülür ki, nəsə etmək istəyirsinizmi ki, bu bütövlükdə bir ümummilli bayrama prosesə çevrilsin? Haqlı olaraq Respublika rəhbərliyi tərəfindən belə bir göstəriş verilibdir ki, bütün Avropa oyunları haqqında məlumat bütün regionlarda təşviqat olunmalıdır və yayılmalıdır. Bu bir əziyyətli işdir. Nəyə görə? Çünki fiziki cəhətdən, bilirsiniz rayonlarda internet o qədər populyar deyil. Bu fiziki cəhətdən bizim təşviqat qrupumuz var əməliyyat komitəsinin tərkibində. 70% əhatə eləyir ölkə üzrə internet, amma fiziki bizim sosial, yəni ki, bizim mədəniyyətimizdə fiziki təmaslar mühüm əhəmiyyət kəsb edir. Ona görə də biz təşviqat qrupunu oktyabrın 15-dən bütün rayonlara göndərmək planlaşdırırıq. Artıq biz Təhsil Nazirliyinə rəsmi məktub yazmışıq və icazə istəmişik ki, bizə icazə versinlər. Biz bütün orta məktəblərdə və ali məktəblərdə söhbət regionlardan gedir, Bakıdan kənar regionlardan gedir. Biz öz təşviqat qrupu ilə onlara qonaq gedəcəyik. Biz onlardan bir böyük bir zalda gənclərin yığışdığı bir yer istəyirik. Təxminən 30-40 dəqiqə ərzində onlara Avropa oyunları nədir? Bunun Azərbaycana gətirdiyi nədir? Hansı dövlətlər burada iştirakçıdır? Nə qədər qonaq, idmançı, texniki heyət və digər nümayəndələr gözlənilir? Bütün məlumatı onlara verib və bu informasiyanı paylaşmaq fikrindəyik ki, hesab edirəm, onun əhəmiyyəti olacaq. Həm də onların arasından kimsə bu oyunların çempionu ola bilər, yəni ki, rayondan. Bəli, kim bilir, bəlkə də gələcək olimpiya oyunlardan, Avropa oyunlarının çempionu həmən bizim o regionlardakı uşaqların içərisində hal-hazırda onlar yaşayır. Elçin, mən deyiniz, 5000-dən çox idmançı gələcək. 6000-dən çox. 6000-dən çox, üzr istəyirəm. 6000-dən çox idmançı gələcək, amma tamaşaçı ondan da çoxdur. Nə qədər gözlənilir, təxmini bir hesablamalar varmı ki, nə qədər turist gələcək, izləyici gələcək və onların da yəqin ki, bu təhlükəsizlik və s. məsələlərdə mühüm əhəmiyyət kəsb edir. Mən belə bir proqnoz deyə bilərəm, yəni bunu belə anlayıram ki, gələcək turistlər bunlar idmançı və onların ailələri və onların yaxınları və sırf idman sevər turistlərdir. Amma maraqlı hal ondan ibarətdir ki, biz Avropa oyunlarının turizm nöqtəyi nəzərindən xeyrini bir-iki il sonra görəcəyik. Yəni, bu hadisələr, bu oyunlar başa çatdıqdan sonra, bunun əks-sədası Avropaya yayılandan sonra, orada cəmiyyət arasında yayılacaq müsbət PR-ın nəticəsində olan o turistlərin gəlməsi, mən əgər daha 2-3 ildən sonra biz o artımı görəcəyik və sözsüz ki, bugün Bakının bütün strukturları, o cümlədən turizm bölgəsi, yəni o sahə hazırlaşır ki, bura hazır olsun, çünki turist gəlməsi qabaqçadan planlaşdırmaq biraz dəqiq olmur. Nəyə görə? Çünki bu bilirsiniz, bu təkcə idmanla bağlı deyil. Bəli, Azərbaycana hər hansı bir xarici vətəndaşın gəlməsinə görə, bilirsiniz, prezidentin fərmanına görə yüngülləşdirilmiş bir hal olacaq 60 gün oyunlardan əvvəl və 30 gün sonra. Bu da müsbət bir haldır. Yüngülləşdirilmiş hal nə? Yəni viza rejiminin? Viza rejiminin yüngülləşdirilməsi məsələsi. Bu da öz təsirini göstərəcək sözsüz ki, amma ümumən Avropa oyunlardakı onun təsirindən bəhrələnən turistlərin gəlişini mən hesab edirəm, bu biraz 1-2 il daha sonra olacaq. Yəni, böyük mənada və böyük həcmdə. Amma hər halda 12 həftə, 3 həftə ərzində Azərbaycana çox böyük axın olacaq. Bəli ki, xaricdən axın olacaq. Bizim turizm infrastrukturumuz hazırdırmı? Yəni, otellər, yaxud bu... Bəli, bəli. Bütün, bayaq dediyim kimi, bütün strukturlar kimi turizm sektoru da bundan sırf məşğuldur və hal-hazırda biz təxminən 300-ə yaxın otellə artıq müqavilə imzalamışıq və gələcəkdə bu 500 otellə belə bir müqavilənin imzalanması. Bilirsiniz ki, Avropa Olimpiya Əməliyyat Komitəsinin özünün qonaqları nəzərdə tutulur və özünün bu təşkilatı məsələləri və qeyri-təşkilatı məsələlərlə bağlı qonaqları olacaq və sözsüz ki, otel biznesi burada mütləq bir sıçrayış dövrünü yaşayacaq.
Necə düşünür? Bütün dövlətlər, yəni ki 49 dövlət təsəvvür edəmiz. Hamısı iştirak edəcəkmi Avropa oyunlarında? Bəli. Bunun üçün biz Eurovision mahnı müsabiqəsində gördük ki, bəzi yəni Azərbaycana mənfi münasibəti olan, enerji sahəsində istədiyini ala bilməmiş, yaxud siyasətdə istədiyini ala bilməmiş bəzi dövlətlərdəki dairələr yəni mətbuat vasitəsilə çalışırdılar ki, hansısa problemlər yaratsınlar. Bütün bunların qarşısına alınması üçün indi hansısa bir işlər görülürmü? Sözsüz ki, yerli təşviqatdan başqa, həm də xarici təşviqat demək, öz işini görməlidir. Sözsüz ki, bizdə xüsusi kommunikasiya, yəni rabitə şöbəsi var ki, onlar xaricdəki deyək, bizim media yayım şirkətləri ilə müqavilələr imzalayırlar və Bakının daha yaxşı, daha düzgün, ədalətli tanınması üçün biz əlimizdən gələni etməliyik. Burada diasporanın da gücündən istifadə etməliyik. Burada hər bir Azərbaycana dost olan bütün insanlar və bütün təşkilatların köməyindən yararlanmalıyıq. Sözsüz ki, Azərbaycana paxıllıqla baxan dövlətlər var, olub və olacaq. Amma onların əlinə verəcək hər hansı bir faktın olmaması üçün əlimizdən gələni edirik. Bəs idmandan kənar məsələlər var. İdmandan kənar Olimpiya kəndi deyirlər. Bilmirəm indi Avropa oyunlarında nə deyirlər. Bu strukturlar artıq hazırdırmı? Yaxud o dövrə artıq hazır olacaqmı? Bəli. Bu yaxınlarda biz bir baxış keçirdik. Atletlər kəndi bilirsiniz ki, 13 binadan ibarət bir atletlər kəndi var Heydər Əliyev prospektində. Bu bizim demək Avropa Olimpiya oyunları əməliyyat komitəsi tərəfindən icarəyə götürülübdür və martın 1-dən biz artıq orada idarə olunmanı təşkil eləyəcəyik. Və sözsüz ki, burada təkcə idmançıların yaşaması nəzərdə tutulmur. Onların hər gün həmin kənddə həm istirahəti, şəhərin görməli yerlərinə səyahəti, bunlar hamısı, yəni idmançının digər dövlətlərdə görmədiyi bir qonaqpərvərliyin bir planı hazırlanır. Və sözsüz ki, Bakı şəhəri özü bir qonaq evinə çevriləcək. Burada həm idmançılar, həm tamaşaçılar, həm bizim cəmiyyət, həm rayon cəmatımız, bütün turistlərin özləri hamı üçün Bakı sanki bir rahat bir istirahət məkanına çevrilməlidir. Həmən 17 gün ərzində. Belə bir fikir var idi ki, ola bilər ki, Avropa oyunları ilk dəfə keçirdiyinə görə orada hansı idman növləri üzrə yarış keçiriləcək. Bu siyahı vardı, amma belə bir fikir var ki, yenidən baxıla bilər, əlavələr ola bilər. Hansı əlavələr varmı? Nədən ibarətdir? Bildiyiniz kimi ilk dəfədən demək bu Dünya İdman Federasiyalarının razılaşması ilə həyata keçirilir. Son idman növü sambodur, hansı ki bu yaxın günlərdə əlavə olundu siyahı və demək olar ki, siyahı tam artıq başa çatıbdır. Yəni, bundan sonra hər hansı bir idman növünün əlavə olunacağı nəzərdə tutulmur. 20 idman növü artıq təsdiqlənibdir. Və sonda, sizcə bu oyunlar nə verəcək bizə? İqtisadi baxımdan, başqa aspektlərdə nə verəcək Azərbaycana? Məncə, Azərbaycan bugün gözəl idman obyektlərinin sahibi olacaq. Artıq buna test olunmuşuq, istifadədən çıxmış. Yəni, bilirsiniz ki, olimpiya səviyyəli oyunların idman obyektində keçirilməsi sanki o obyektin hansı səviyyədə olduğundan xəbər verir. Bu bizim birinci qazancımızdır. İkinci qazancımız kadr. O kadrları ki, biz bugün işə dəvət etmişik və onlarla 9 ayımız qalıb cəmi və 9 ayın ərzində onlardan tələb olunan o məsuliyyət ki var, ki onlar gecə-gündüz işləyib, o bizə lazım olan bütün tələbləri yerinə yetirməlidirlər. Bu bizim qazancımızdır. Yəni, bugün Azərbaycanda olmayan bir kadr kütləsidir ki, bu kütlənin vasitəsilə istənilən həcmdə idman tədbirlərini keçirmək bizim üçün asan olacaq. Yəni, bu ikinci bizim qazancımızdır. Üçüncü qazancımız mənə gəlir ki, bizim bütün dövlətlərdə, nəinki Avropa və qeyr-Avropa dövlətlərində, qonşu dövlətlərdə Bakının yaxşı mənada tanınmasıdır. Bakının gözəlliyinin PR-ıdır. Bakının, bilirsiniz, hər bir mütəxəssis ya qonaq Azərbaycana gələndə sanki bunu belə təsəvvür etmirdim deyə bir təəccüblə yanaşırlar. Yəni, Bakı deyərkən onların fikri bir qədər fərqli idi. Amma gəlib gördükdən sonra bu fərqli olur. Yəni, Avropa oyunlarında bilirsiniz, bütün oyunlar onlayn birbaşa yayımda olacaqlar və bütün dövlətlərə.
Bilirsiniz, yəni Avropada istənilən bir tamaşaçı istənilən idman növünə istədiyi vaxt baxmalıdır. Onlayn demək bir xətt bir rejimdə belə. Onlayn rejimdə. Ona görə bunun mənfəəti də ondan ibarətdir ki, Azərbaycan sanki özünün nəyə qadir olduğunu Bakının demək qismində göstərəcək. Bu bizim 3 əsas qazancımız məncə budur. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə və sizə uğurlar arzu edirəm. Xatırladıram ki, studiyamızın bugünkü qonağı Bakı Avropa Oyunları Əməliyyat Komitəsinin direktoru Elçin Səfərovdur. Biz onunla Bakı Avropa oyunlarına 255 gün qalmış hazırlığın səviyyəsi və perspektivlər haqqında danışırdıq. Sağ olun, növbəti görüşə qədər.